İranda evin həbsxanasında ölənlərin sayı açıqlanıb. Qafqaz İnfo xəbər verir ki, bu barədə İranın dövlət mediasına istinadən rəsmi məlumat yayıb. Bildirilib ki, baş verən yanğında 4 məhbus tüstdən zəhərlənərək dünyasını dəyişib. Hadisə nəticəsində 61 nəfər xəsarət alıb, onlardan 51-i xəstəxanalara yerləşdirilib. Qeyd edək ki, dünən axşam İranın paytaxtı Tehran'da yerləşən evin həbsxanasında yanğın olub.